ve amonimlik sözün başlangıç formasıyla müayyenleşir. Yani il sözü ile ele sözü amonim olamaz. Ve orada en çarptırıcı söz biz sözü idi. Çünkü biz sözü hem isim olabilir hem evezlik olabilir. Özde amonim söz. Ama sualın bu varyantında değildir ki cümlede evezlikle amonimli olan isim var. Aslında ise cümlede isimle amonimli olan evezlik var. Demeli düzgün cevap E variantıdır. Sual 13. Cümlelerin birinde leksik şeklini onun antonimi ile evez etsek, cümlenin mezmununa halel gelmez. Deniz suyu duzlu olduğu için onu içmek olmaz. Eğer biz buradaki leksik şekilcini, yani lu şekilcisini, sız ile evez etsek ne baş verir? Deniz suyu duzsuz olduğu için onu içmek olmaz. Cümlenin mezmununa halel geldi mi? Geldi. Hakikaten bu mağarada tapdıqların kıymetli abidelerdi. Buradaki lini biz sizinle əvəz etsək, hakikaten bu mağarada tapdıqların kıymetsiz abidelerdir. Cümlenin məzmununa xəlal gelmez. Çünkü hem kıymetli, hem de kıymetsiz, çok değerli mənasında işlenir. İndi orada abide sözü olmasaydı, məsələn deseydik ki, hakikaten bu mağarada tapdıqların çok kıymetlidir. Əvəz eləsək, çok kıymetsizdir. Deyə bilərsiniz ki, belki mağaradan gidip belə ağaç kökü falan tapıp, yani nəsə bir tullantı şey tapıp, kıymetsiz olabilir. Ama oradan abide tapıbsa mağaradan, bu kıymetli ve kıymetsiz sözler onun karşısında gelende eyni mənaya gelecek. Susuz çöllerde kertenkellerin çok olması normal haldır. Sus şekilsini lo ile əvəz etsək belə olur. Sulu çöllerde cümlenin mənası değişir. Karbon monoksit iyisiz gazdır. Havadan ağırdır, yanmır ve yanmanın karşısını alır. İyisiz gazdır, biz iyili gazdır eləsək, bu həm cümlənin məzmununa xələl gətirəcək, həm de elmi yolla, elmi baxımdan yanlış olacaq. Ağılsız insanlara baş qoşma. Burada sız şəkilsini, l şəkilsini də əvəz eləsək, belə olacaq. Ağıllı insanlara baş qoşma cümlənin mənası itəcək. Deməli cevap B variantıdır. Sual 14. Bu yol Almanlar tərəfindən salınmışdır. İlk baxışdan məlum növü oxşuyur. Çünki Almanlar tərəfindən salınıb və yolu kim salıb biz bilirik. Amma dərslərimizdə də tez-tez dediyimiz kimi bu məna növləri qrammatik məna növləridir. Leksik məna növləri yox. Və burada ın məşhur növün çəkilişi var. Yol sözü, yəni obyekt mübtədadır. Ve cümledeki feil meçhul növdədir. Sual 15. Hansı cümlede səhv yazılmış sait var? Bakın burada sait.